Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda son sutkada koronavirus əleyhinə 40.504 vaksin vurulub. Nazirlər Kabineti yanında operativ qərargahdan BİG AZ-a verilən məlumata görə bir gündə birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 5.469, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı 9.400, booster dozu üzrə vaksinasiya olunanların sayı isə 25.635 nəfərdir. Ölkədə vurulan vaksinlərin ümumi sayı 10.062.192, birinci mərhələ üzrə vaksinasiya olunanların ümumi sayı 5.018.158, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı 4.473.436, booster dozu üzrə vaksinasiya olunanların sayı isə 570.598 təşkil edir.